Şabran rayonunda 25 ildən çoxdur ki, fəaliyyət göstərən avtovağzal müasir zamanın tələblərinə cavab vermir. Rayonda yeni avtovağzalın tikilməsi üçün Nəqliyyat Nazirinə də müraciət edilib. Şabranda yerləşən avtovağzal 80-ci illərin sonunda inşa edilib və müasir dövrün tələblərinə cavab vermir. Avtovağzaldan hər gün Bakı, Quba və Xaçmaz istiqamətində avtobuslar yola düşür. Qış aylarında avtovağzaldan rayonun kəndlərinə marşrut işləmir. Bu səbəbdən avtovağzalın xidmətləri sərnişinləri qane etmir. Vətəndaşlar hesab edir ki, yeni avtovağzal tikilsə həm marşrutlar qrafik üzrə işləyə bilər, həm də sərnişinlər rahat gediş-gəliş imkanı əldə edərlər. Yeni bir avtovağzal tikilmiş olsa, əlbəttə sərnişinlərin rahatlığı təmin olunar. Avtobusların marşrutu dəqiq olar, biletlər satılar vəsairə vəsairə belə onda. İndi elə ki bir dənə razılıq yoxdur. İmkan güc nəyə çatır onu eləyirlər. Burada arıçlardır, özdəki görürsüz də toz qıyamı taxırdı. Əlbəttə geniş olsa yaxşıdır. Hər şey qayda qanunla, cərqlə düzələr, cəmaat gedər, taksilər bir yanda, avtobus bir yanda. Əlbəttə yaxşı olur. Avtovağzalda sürücü kimi işləyən şəxslər isə məkanın balaca olmasından narazıdırlar. Sürücülər ərazidə avtoyuma və digər xidmətlərin də olmamasından narazıdır. Oturacaq yerləri yoxdur da, yəni burada oturacaq yer avtovağzalın içərisində orada təmin olmalıdır. Oturacaq yerlər olmalıdır, yeni oturacaq yerlər. Yəni cəmaat orada otura bilsin. Yəni şəraiti olmalıdır, yəni disliyimi ya sərinliyimi, o da yoxdur, məsələn belə. Baxımsızdır. Burada su çəkilmir. Ən əsas çətinliyidir. Qabaqda istilər gəlir. Yəni istidab çox problem yaradacaq. Yəni cəmaat susuzdur burada bir daha. Avtovağzalın içində konkret su yox. Avtovağzalın direktoru Vaqif Quliyev isə mövcud nəqliyyat qovşağının buranın xidmətlərindən istifadə edən şəxslərin ehtiyaclarını təmin etmək gücündə olduğunu hesab edir. Kifayət qədər yer var, gözləmə zalı var, otaqlar var, uşaq yana otağı var. Bunlar hamısı var. İntihazı bura təmir edir, müayənə bura təmir edir, təmir edir. 25 ildən çoxdur ki, fəaliyyət göstərən nəqliyyat qovşağı 2 dəfə əsaslı təmir edilib. Rayon icra hakimiyyətində isə yaxın gələcəkdə yeni avtovağzalın tikintisinin nəzərdə tutulmadığı bildirildi. Şabranda yeni avtovağzalın tikilməsi ilə bağlı Nəqliyyat Nazirliyinə müraciət olunub. Çingiz Vaqifoğlu, Sahib Məmmədov, Şabran.